dünya təcrübəsində o qədər də yaxşı səslənmir. Amma Nikol Paşinyan administrasiyasının üzvlərindən biri bir açıqlama da vermişdi ki, nədən kilsənin gəlirləri yəni vergiyə cəlb olunmur, belə bir proses var idi. Halbuki indiyənə qədər bu məsələni heç gündəmə gətirmək belə riskli idi. Amma Nikol Paşinyan administrasiyası üzvü bu məsələni demək dilə gətirdi. Eyni zamanda düşünürəm ki, yəni gələcək proseslərdə həmi İctimai mühit artıq ona imkan verməyəcək ki, kilsə siyasi proseslərə müdaxilə etsin. Eyni zamanda, yəni Nikol Paşinyan da bu müəyyən inzibati resurslar vasitəsilə Erməni kilsəsini bir qədər sıxışdırmağa nail olacaq.